Salam, bu vaxtınız xeyir. Space-in efirində NEMS proqramıdır. Studiyada Rüstəm Əliyevdir. Bugün parlament sərbəst toplaşma azadlığı haqqında qanun layihəsini qəbul etdi. Beləliklə, son ayların ən haykülü hadisələrinə çevrilən mitinglər həmin qanunla tənzimlənəcək. Bu məsələ ilə əlaqədar aparacağımız söhbətə Azərbaycanın Ali Qanunverici Orqanı olan Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Məsələləri Daimi Komissiyasının sədri Zakir Zeynalovu dəvət etmişik. Zakir Əlixanoğlu Zeynalov martın 21-i 1939-cu ildə Tovuzda anadan olub. Azərbaycan Dövlət Universitetini bitirib. Hüquq elmləri doktorudur. Rus və Alman dillərini bilir. Bitərəfdir. Uzun müddət prokurorluq orqanlarında işləyib. 1995-ci il noyabrın 26-sında 87 saylı Tovuz şəhər seçki dairəsindən deputat seçilib. Parlamentin hüquq siyasəti və dövlət quruculuğu məsələləri daimi komissiyasının sədridir. Evlidir, 3 övladı var. Zakir müəllim, xoş gəlmisiniz. Ötən həftə olduğu kimi ölkənin aparıcı kütləvi informasiya vasitələrinin nümayəndələri də başqa bir studiyamızdan söhbətə qoşulacaqlar. Bugünkü söhbətdə iştirak edən jurnalist həmkarlarımı təqdim edirəm. Azər Rəşidoğlu, Ayna Zərkala qəzeti, İbrahim Məmmədov, Azadlıq qəzeti, Natiq Məmmədov, Yeni Azərbaycan qəzeti. Tamaşaçılarımız da söhbətə ekranda görünən telefon nömrələrinə zəng etməklə qatıla bilərlər. Müzakirə edəcəyimiz mövzu ilə əlaqədar hazırladığımız video materialının nümayişindən sonra yenidən studiyada olacaq. Son ayların siyasi praktikası göstərdi ki, ölkənin ictimai mühitini müəyyən edən amillər sırasında müxtəlif qurumların təşkil etdiyi kütləvi aksiyaların hüquqi dövlət və demokratiya sərhədlərinin kəsişmə nöqtəsində reqlamentasiyası günümüzün aktual mövzusuna çevrilib. Sovetlər Birliyi dağıdıldıqdan sonra keçid dövrünü yaşayan postsovet məkanında iqtisadi və siyasi islahatların aparılması demokratiyanın inkişaf səviyyəsi ilə bilavasitə bağlandı. Yəni bir tərəfdən sistemi dəyişdirilən cəmiyyətlər daha yaxşı gün güzəran, digər tərəfdən də daha çox hüquq və azadlıqlar tələb etməyə başladı. Sözü gedən proses həm o ölkələrin cəmiyyətləri, həm də onların inteqrasiya edildiyi Dünya Birliyi tərəfindən təqdir edilərək dəstəkləndi. Təsadüfi deyil ki, iqtisadi islahatlara üstünlük verən postsovet ölkələrinin hökumətləri demokratiya və iqtisadi islahatlar arasında seçim zəruriyyəti qarşısında qaldı. Və bir çox hallarda üstünlük iqtisadi islahatlara verildi. Bununla belə demokratik institutların formalaşdırılması da yaddan çıxmadı. Dünya təcrübəsinə nəzər salsaq, keçid dövrünü yaşayan bütün ölkələrdə demokratik islahatların tam mənası ilə həyata keçirilməsi ləngiyib. İndi həm demokratiyanın inkişaf səviyyəsi və iqtisadi yüksəliş tempinə görə nümunə kimi göstərilən Türkiyə 70-80-ci illərdə yumşaq avtokratiya mərhələsini yaşadı. Siyasi partiyalar və liderlərin fəaliyyəti məhdudlaşdırıldı. Hökumət islahatçıların ixtiyarına verildi. Bundan fərqli olaraq oxşar inkişaf mərhələsini keçən Çilidə dövlət quruculuğu prosesi çoxsaylı repressiyalar, siyasi qətillər dövrünü keçdi. Bəs indi dövlətçiliyini quran Azərbaycanda siyasi əsəblərin gərildiyi bir zamanda qanunverici orqanda demokratik azadlıqların məhdudlaşdırılması fikirlərinin səslənməsinin arxasınca hökumət tərəfindən hər hansı tədbirlər həyata keçirilə bilərmi və belə tədbirlər Azərbaycan cəmiyyətinə lazımdırmı? Bütün bunlara baxmayaraq bugün sərbəst toplaşmaq haqqında qanun qəbul edildi. Həmin qanun siyasi həyatda indi aktual olan əsas məsələlərdən birini reqlamentləşdirdi. İndiyə kimi heç nə ilə tənzimlənməyən küçə yürüşləri və mitinglər bundan sonra həmin qanuna əsasən keçiriləcək. 90-cı illərdə kifayət qədər miting təcrübəsi toplayan azərbaycanlılar üçün həmin qanun layihəsi heç də keçilmiş yol deyil. Bəzi ekspertlərə görə qanunda çoxlu məhdudiyyətlər var. Digərlərinə görə o beynəlxalq hüquq standartlarına uyğun hazırlanıb. Hər halda bu ekspertlərin fikridir. Bircə o məlumdur ki, sözü gedən qanunun ilk tətbiq ediləcəyi kütləvi aksiya 15 noyabrda keçiriləcək miting olmalı idi. Bugün məlum oldu ki, Bakı meriyası həmin aksiyaya icazə verməyib. Zakir müəllim, bir daha xoş gəlmisiniz. Mən elə bugün qəbul edilən qanun haqqında sizinlə danışmaq istəyirəm. Bu sərbəst toplaşma azadlığı haqqında qanunun qəbul edilməsi bugünkü Azərbaycan cəmiyyətində demokratik dövlət quruculuğunun ilk mərhələsində zərurətdən irəli gəlirdi, yoxsa ölkədə baş verən son siyasi hadisələri müəyyən hüquqi çərçivəyə salmaq istəyindən doğdu bu qanunun qəbul edilməsi? İstənilən ölkənin konstitusiyası onun ana qanunudur və həmin qanun ana xətlərini müəyyənləşdirir dövlətin həyatının, ictimai həyatın. Və buna müvafiq olaraq da sonra yüzlərlə, minlərlə, bəlkə də on minlərlə qanunvericilik haqları qəbul olunmalıdır ki, o Azərbaycanın həyatını, ümumiyyətlə istənilən dövlətin həyatını, o cümlədən də Azərbaycanın həyatını nizama sala bilsin. Azərbaycan həyatı yaşaya bilsin. Bu qanunlarsız onu nizama salmaq qeyri-mümkündür. Bu, ümumi prosesin tərkib hissəsidir. O ki, qaldı bunun indi qəbul olunmasına, həmin qanun indi qəbul olunmayıbdır.
birinci oxunuşu həmin qanunun ötən ili hələ keçibdi. Milli Məclis bunu müzakirə edibdi. Lakin görkür o dövrdə bu problem Respublika üçün o qədər aktual olmadığından buna fikir verən olmamışdı. Qanuna bir sıra deputatlarımızın düzəlişlər olmuşdu, təkliflər olmuşdu. Onların üzərində məqsəd yönlü iş aparılmışdı. Sonra qanun Avropa institutlarına rəyə göndərilmişdi və bu uzun bir müddət tələb etmişdi. Ona görə ki, istənilən qanunun Avropa təşkilatlarına, beynəlxalq təşkilatlara göndərilməsi bir sıra mürəkkəbliklərlə bağlıdır, o cümlədən tərcümə məsələsi ilə bağlıdır və bu böyük vaxt aparır. Bu obyektiv səbəbdir, tək bizdən asılı deyil, Avropa Birliyindən asılı deyil, Avropa Şurasından asılı deyil. Bu Azərbaycan dilində ya Rus dilində göndərilmiş sənədin üzərində xeyli tərcümə iş aparılır. Çünki bu spesifik sənədlərdir, qanunlar, onların öz terminologiyası var, onların öz deyim qaydası var. Və bunları olduğu kimi tərcümə etmək, olduğu kimi vermək böyük zəhmət tələb edir. Və bu qanun da onlardan birisi idi və bunun da üzərində orada çox gərgin iş aparılıb. Nəhayət, həmin qanun üzrə müəyyən təkliflər göndərilmişdi Azərbaycana. Burada mən deyim sizə, 16 təklif göndərilmişdi ki, qanunda müəyyən düzəlişlər aparılsın və sonra Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Məsələləri Daimi Komissiyası və İnsan Hüquqları Daimi Komissiyası bu sənədin üzərində məqsəd yönlü iş apardılar, Milli Məclisin aparatı ilə, ekspertlərlə, mütəxəssislərlə birlikdə və qanun ikinci oxunuşa təqdim olundu, belə qaydalıdı. O ikinci oxunuşa təqdim olunarkən orada 12 təklif nəzərə alınmışdı. 16-dan 12-si. Bəli, Demokratiya İnstitutunun təqdim etdiyi 12 təklif nəzərə alınmışdı. Yalnız 4 təklif nəzərə alınmamışdı. Bunun da öz səbəbləri var idi və bu Milli Məclisdə çox güclü rezonansa səbəb oldu, çox güclü müzakirə predmetinə çevrildi. Həmin təkliflərin nəzərə alınmamağının da öz səbəbləri var idi. Belə ki, biz bu qanunun ilk dəfə layihəsini hazırlayarkən onun ideal variant üzərində fikirləşdik. İstənilən qanunun ideal variant üzərində fikirləşdiyimiz kimi ki, qanun ideal olsun, o işləyə bilsin, o cəmiyyətin həyatında müəyyən hadisələri təmin edə bilsin, müəyyən prosesləri təmin edə bilsin. Və bu qanun üzərində də həmin iş aparıldı və məlum oldu ki, bizim bu axtarışlarımız nəticəsində bu qanunun ideal variantı yoxdur. İndi siz necə fikirləşsiniz? Ümumiyyətlə, sizin fikrinizcə bu qanun həqiqətən də demokratik tələblərə cavab verir, yoxsa yox? Yəni, təkcə Avropanın rəyinə görə də mən demirəm. Elə mən Avropanın rəyi ilə demək istərdim onu. Axırıncı dəfə. Üçüncü oxunuş bugün oldu, qəbul olundu qanun. Bu yaxınlarda biz əlaqə saxladıq Avropa Şurası ilə. Onların dediyi sözü olduğu kimi çatdırıram ki, bu qanunun qəbul edilməsi ilə Azərbaycan qanunvericiliyində bir addım atılmış olacaqdır. Yəni, bu qanun gərəklidir, lazımdır. Azərbaycan həyatındakı müəyyən prosesləri nizama salmaq üçün bunun böyük əhəmiyyəti vardır. Bu söz artıq mənim sözüm deyil, Avropa Şurasının. Çox gözəl, çox gözəl demək Zakir müəllim. İş orasındakı xəbərlər studiyasına bağlanırıq. Mətbuat nümayəndələrinin də Zakir müəllimə sualları var. Buyurun. Zakir müəllim, bir gün parlament bu qanunu qəbul edənə qədər vətəndaşların sərbəst toplaşmaq azadlığı Konstitusiyanın 49-cu maddəsinə görə həyata keçirilirdi. Və həmin maddəyə əsasən vətəndaşlar qabaqcadan xəbərdar etməklə dinc yürüşlər, aksiyalar keçirə bilərdilər. Lakin bugünkü qəbul olmuş qanuna görə icra hakimiyyətlərinin razılığı lazımdır və hətta bəzi hallarda icra hakimiyyətləri məhdudiyyət və yaxud qadağan qoya bilər bu yürüşlərə. Sizin fikrinizcə bu vətəndaşların sərbəst toplaşma azadlığı məhdudlaşdırmır ki, bir də ki, 8-ci maddiyə görə deməli, müvafiq icra hakimiyyətləri həmin şəhər və rayonlarda, ərazilərdə konferanslar, müşavirələr, idman yarışları keçirirlərsə, yenə də buna qadağa qoya bilər və məhdudlaşdıra bilər. Ancaq sirr deyir ki, il boyu Azərbaycanda, xüsusən də Bakıda, çoxsaylı müşavirələr, beynəlxalq konferanslar keçirilir. Sizin fikrinizcə, bunlar hamısı azad toplaşmaq azadlıqlarını məhdudlaşdırmır ki? Buyurun. Çox sağ olun suala görə. Mən çıxışımın başlanğıcında dedim, ancaq o fikri
genişlendirmedim. Ona göre ki ortaya suallar çıktı. İndi icazə verin, onların barəsində sizə müəyyən aydınlıq gətirim. Mən dedim ki, qanunun ideal variantı yoxdur, məhz bu qanunun. Bunun ideal variantı necə ola bilərdi? Deyək ki, toplama azadlığı var vətəndaşların, onlar bunu həyata keçirməlidirlər. Digər vətəndaşların isə digər hüquqları var. Bunu əgər bütün vətəndaşlar, deyək ki, istənilən şəhərin, Bakının vətəndaşları bütövlükdə istəyirsə, əlbəttə bu ideal variant olardı və belə mitinglər, belə nümayişlər keçirilərdi, hamı da bundan razı qalardı. Ancaq sual doğur. Bakının bütün əhalisi razıdırmı ki, belə mitinglər, belə nümayişlər, belə küçə yürüyüşləri keçirilsin? Yəqin ki, yox, bunu hamı deyə bilər. Bunu yəqin ki, toplananlar, ya yürüyüşə gedənlər, ya mitingə gedənlərin sayıyla ölçməlisən ki, bunlar razıdır, bunlar gəliblər. Deməli, Bakının yerdən qalan əhalisi bundan narazıdır, istəmir bunu. Bəs onda necə edəsən? Bir qrupun hüququnun tam şəkildə həyata keçirilməsi üçün böyük bir şəhərin əhalisi öz hüquqlarını tapdalatmalıdır. Burada ona görə də elə bir mövqe seçilməli idi ki, bu mövqe hər tərəfi təmin edə bilsin. Yəni, tarazlıq yaransın cəmiyyətdə. Həmin toplananlar, miting keçirənlər öz mitinglərini keçirsinlər və Azərbaycan Konstitusiyası ilə müəyyən edilmiş hüquqlarını həyata keçirə bilsinlər. Həmin də digər vətəndaşlara bunun maneçiliyi olmasın. Mütləq azadlıq yoxdur. Azadlıq nisbidir. Və bu nisbi azadlıq da elə olmalıdır ki, o həddə qədər olmalıdır ki, digərlərinin hüquqlarını tapdalamasın. Mən bu müzakirənin gedişində hələ üçüncü oxunuşa iki komissiyanın birgə iclasında yekun vurularkən orada konkret misallar gətirildi, faktlar gətirildi. Ayrı-ayrı hörmətli deputatlarımız çıxış etdi ki, məsələn, biri 8-ci kilometr qəsəbəsində yaşayır. Bu nümayişin nəticəsində evinə vaxtında gedə bilmir. Yolları dolana-dolana 20 kilometrdən artıq əlavə yol gedir. Bu şəxsin də hüququdur bu. Bak, bu tarazlığı necə eləyəsən ki, həmin şəxsin hüququ tapdalanmasın, həmin nümayiş keçirənlər, ya toplantı keçirənlər öz toplantılarını normal şəkildə həyata keçirə bilsinlər. Və ya orada Asya Manahovanın televiziya vasitəsilə verilirdi, bilmirəm o çatdı, çatmadı, orada bir sualı qalxdı ki, mənə zəng edir bir qadın ki, biz dəfin mərasimidir, dəfin eləməliyik, əzizimiz rəhmətə gedib, yolu kəsiblər, keçmək mümkün deyil, bəs biz dəfini həyata keçirməliyik, bəs bunların da hüququ var. Ona görə də bu toplantı keçirmək istəyənlər kim olur olsun, bunların mütləq hüququ yoxdur belə böyük şəhərdə. Bunların hüququ nisbi həyata keçməlidir. O dərəcədə həyata keçməlidir ki, şəhərin normal həyatının ahəngini poza bilməsin. Zakir müəllim, çox sağ olun. Yenidən Xəbərlər Studiyasında bir sual var. Ona görə yenidən Xəbərlər Studiyasına bağlanırıq və müzakirələri davam etdiririk. Buyurun. Zakir müəllim, üzr istəyirəm. Sizə elə gəlmir ki, siz fundamental siyasi azadlıqlar haqqında qəbul olunmuş qanunu istisnalar üzərində qurursunuz. Məsələn, bir nəfərin dəfin mərasiminə görə 70-80 minlik yaxud 50 minlik adamların siyasi aksiyalarını necə məhdudlaşdırmaq olar? Başqa tərəfdən, demokratik cəmiyyət quruculuğu azlığın hüquqlarının müdafiəsini də özündə ehtiva eləyir. Onda sizin qanunların yaradılmasına münasibətiniz belə deyilmi ki, mütləq çoxluğun iradəsi azlığın əzilməsinə gətirib çıxarmalıdır. Bundan başqa sizin istinad elədiyiniz Asiya Manafovanın mən misalı haqqında demək istəyirəm. Onda adamların yol keçmək azadlığına, dəfin mərasiminə gedən adamlar da mani ola bilərlər. Onda bu məsələ necə tənzimlənməlidir? Və mən ümumiyyətlə görürəm ki, burada məsələ qanunların yaradılmasına və onun texnikasına ideoloji platforma haqqında danışılmalıdır. Və mən bilmək istəyirəm ki, sizin qanunların yaradılmasına münasibətiniz necədir? Dövlət quruculuğu komissiyasının sədri kimi siz necə hesab edirsiniz? Bu dövlət quruculuğunun əsasında hansı prinsiplər dayanmalıdır? Demokratik prinsiplər, insan haqları, azlığın hüquqlarının müdafiəsi, yoxsa dövlətin, cəmiyyətin bütün həyatına müdaxiləsi şəklində? Çox sağ olun. Məsələ buradadır ki, bir nəfərin dəfnindən söhbət getmir. Onunla yanaşı görün, yüzlərlə, minlərlə, on minlərlə o ərazidə yaşayan insanların hüquqları və ya digər dərəcədə məhdudlaşır. Deməli, bunu elə etmək lazımdır ki, bunların hüquqlarının məhdudlaşması da minuma indirilsin. Bəs bunlar bütün şəhərin sakinləridir. Siz 50 min, 80 min adamla söhbət apardınız. Yüz minlərlə adam yaşayır, hesab edək ki, o zəng olunan ərazidə, bu Musabəyev qəsəbəsinin ərazisidir, yüz minlərlə adam yaşayır. Bunların hüququ da bu və ya digər formada məhdudlaşır və bu məhdudlaşmanı elə
ağırlı dərəcəyə gətirmək lazımdır ki, bundan bu əzaba çevrilməsin. Həmin toplantı keçirənlər toplantısını keçirsin. Həm də əhalinin həyatının ahəngi bozulmasın. Bu nöqtəni tapmaq lazımdır burada. Və qanun yaradıcılığı prosesindən sual verirsiniz mənə. İstənilən ölkənin qanunları ölkənin gerçəkliklərini əks etdirməlidir. O gerçəkliyə söykənməlidir bütün hallarda. Bu gerçəkliyə söykənməyibsə, o qanun yaşaya bilməz. Ona görə də biz qanun yaradıcılığı prosesində başqa ölkələrin qanunlarını öyrənməklə yanaşı, Avropa təcrübəsini, dünyanın inkişaf etmiş ölkələrin təcrübəsini öyrənməklə yanaşı, bunları sintez edib, bunları Azərbaycan gerçəkliyində necə işləməsini müəyyənləşdirdikdən sonra biz onu qəbul edirik. Bu çox asanlıqla qəbul olunmur. Bəzən Milli Məclis haqqında çox bəsit fikirlər söylənir, kütləvi informasiya vasitələrində, bəzən televiziyada, bəzən təqrami sözlər deyilir. Bu belə deyil. Bu daxili mətbəxində Milli Məclisin tanış olan adamlar özləri görürlər ki, burada nə qədər gərgin, məqsəd yönlü iş gedir. Ona görə ki, Azərbaycan artıq Rusiyanın keçmiş SSR-nin tərkib hissəsi deyil ki, Moskvadan hansısa göstərişləri gözləsin, onun əsasında da nəsə burada üzündən köçürüb hazırlasın. Bu belə deyil. Sizə elə misal kimi deyirəm, müəlliflik hüququ haqqında qanun hazırlanarkən 122 ölkənin təcrübəsini öyrənmişik biz. Bu o qədər də asan başa gəlməyib və ən çətin məsələ odur ki, Azərbaycan Konstitusiyasında təsbit olunmuş hakimiyyət bölgüsü əsasında bütün qanunları biz hazırlayırıq. O bölgünü nəzərə alırıq. Öz fəaliyyətimizdə və bugünkü Azərbaycanda gedən iqtisadi proseslər də şübhəsiz nəzərə alınmaqla gedir bu məsələ. Zakir, mən özür istəyirəm. Məsələ mənim belə gəlir ki, açıqlandı artıq. Yəni o qanunun qəbul edilməsi prosedurası, qanunlar, qanun yaradıcılığı ümumiyyətlə hansı prinsiplər qoyulub Azərbaycanda qanun yaradıcılığının əsasına. Lakin bu mövzunu yenə də davam etdirəcəyik biz. Buyurun. İndi isə bir telefon zəngi var. Tamaşaçımız Buyurun. Bizim söhbətə qoşulmaq istəyir. Alo. Alo. Buyurun, danışın. Axşamınız xeyir. Axşamınız xeyir. Mənim sualım Zakir müəlliməli. Buyurun. Zakir müəllim, axşamınız xeyir. Axşamınız xeyir. Zakir müəllim, mən sizin bütün çıxışlarınızı diqqətlə izləyirəm. Və siz bildiniz ki, bütün qanunlar həm tərəfindən icra olunmalıdır. Mən sizə bir sual vermək istəyirəm. Yaxşı, Respublika Prezidentinin, Milli Məclisin verdiyi qanunlar, qərarlar icra hakimiyyəti tərəfindən, başçı tərəfindən qəbul olunmursa, ona kim təsir eləməlidir? Qanqədə münəşimə icra hakimiyyətindən başçı tarıq qül edirəm, misal çəkirəm. Respublika Prezidentinin verdiyi 95-ci 19-ci tarıq tarixli 113 nömrəli qərar və Milli Məclisin qanunu 27-ci maddəsi Nəsimə icra hakimiyyətindən başçı tarıq qül tərəfindən yeddilər ki, qəbul olunmur. Hətta həmin qərarı icra olunması üçün baş şəhər icra hakimiyyətindən başçı Rəfail müəllimin 1 oktyabr tarixli məktublə göndərdi rəsm şəkildə. Lakin Tarık Gülyev heç kimin məhkumlə əhəmiyyət verir, qanunu izləyirəmir. Kimə şikayət edir biz? Çox sağ olun suala görə. İndi Zakir mən bu suala cavab verər yəqin. Buyurun. Çox sağ olun suala görə. Siz konkret fakt gətirirsiniz. Mən studiyada oturub konkret fakt haqqında fikir yürüdüb və ondan nəticəyə gəlməyim çox çətindir. İcra strukturlarında olan nöqsanlardan söhbət aparmaq istəyirsinizsə, yəqin ki, belə nöqsanlar var, mövcuddur. İntihası bunların aradan qaldırılması yolları da qanunvericilikdə müəyyən olunubdur. Vətəndaşların təklif, ərizə və şikayətlərinə baxılması qaydası haqqında Milli Məclisdə elə bu ilin əvvəllərində qanun qəbul olunubdur və həmin qanunda bu mexanizm tam açılır. Əgər Nəsimi icra hakimiyyəti yerinə yetirmirsə, şübhəsiz ki, ondan yuxarıki icra hakimiyyəti var. Digər nəzarət orqanları var və həmin orqanlara müraciət etməklə bu şikayətin həllinə nail olmaq mümkündür. Və siz də belə edin. Şəhər icra hakimiyyətinə müraciət edin. Şəhər prokurorluğu var, ona müraciət etmək olar. Aydındır. Mənə belə gəlir. Nəzarət strukturlarına bu konkret siz konkret fakt gətirirsiniz. Bu konkret faktda gərək araşdırasan ki, ona da konkret söz deyəsən. Zakir müəllim, mənə belə gəlir ki, müzakirə edəcəyimiz mövzu daha qlobal, daha zəngindir və ona görə yenidən bu mövzuya qayıtmalıyıq və yenidən bizim xəbərlər studiyasında oturan jurnalist həmkarlarımız sual vermək istəyirlər. Buyurun. Söz sizdə. Mən yenidən sualıma cavab almadım, ona görə də yenidən müdaxilə eləməyə məcburam. Mən sualımı bir qədər təkrar eləmək istəyirəm. Zakir müəllim qoyulan məhdudiyyətləri ölkəmizdə olan gerçəkliklə izah edir. Gerçəklik bir qədər sərhədləri o qədər də məlum olmayan bir anlayışdır. Və mən istəyərdim ki, bir qədər dəqiqləşdirilsin ölkəmizdəki gerçəklik nədən ibarətdir və bu gerçəklik azlığın hüquqlarının məhdudlaşdırılması deməkdirmi? Bundan başqa.
Hər bir iktidar öz ölkəsində siyasi fəallığın yüksəldilməsi üçün təbliğatı tədbirlər görür. Amma bu qanundan və Zakir müəllimin ümumiyyətlə yanaşmasından belə çıxmırmı ki, siyasi cəhətdən fəal olan azlığın hüquqları siyasi baxımdan pasiv olan çoxluğun hüquqlarına qurban verilir. Və nəhayət, son günlərdə keçirilən küçə yürüyüşləri neçə dəfə sizcə dəfin mərasimləri ilə qarşılaşıblar və neçə nəfərin dəfin mərasiminə bu küçə yürüyüşləri mani olublar? Buyurun, Zakir Çox sağ olun. Biz bayaq dedim, qanunları hazırlayarkən dünya təcrübəsinə istinad edirik. Bu sizin sualı, qoyduğunuz sualın özünü mən düzgün hesab etmirəm bir şeyə görə ki, söhbət hüquqların alınmasından, yəni məhdudlaşdırılmasından getmir. Söhbət cəmiyyətdə tarazlıq yaratmaqdan gedir. Və istənilən ölkədə belə qanunlar var, Avropa ölkələrinin hamısında bu qanunlar var. Dörd halda mən televiziyada da bu verilibdir, dövlət televiziyası vasitəsilə. Ona görə bunları təkrarlamaq istəmirəm. Ancaq ümumiləşdirib deyirəm, dörd halda ATƏT-in verdiyi təkliflər qəbul olunmuyor. Bunlar nə ilə bağlıdır? Məsələn, ATƏT göstərmişdi ki, 50 metr məsafədə, dövlət orqanlarına yaxın olan məsafədə nümayişlər keçirmək mümkündür. Biz təcrübəyə əl attıq. Məlum oldu ki, bu Fransada 300 metrdir. Demokratik ölkəni deyirəm ki, biz hamımız Fransanı demokratik ölkə hesab edirik. Avstriyada 300 metrdir. Digər ölkələrdə də buna müvafiq. Ona görə də qanunda bu məsafə 300 metr müəyyənləşdirilibdir. Onda sual doğur. Əgər biz özümüzü Avropaya bərabərləşdirmək istəyiriksə, Avropa ölkələrində bu belədir və antidemokratik hesab olunmur. Nəyə görə bu Azərbaycan gerçəkliyində antidemokratik hesab olunmalıdır? Hansı azlığın, siyasi fəal olan azlığın hüququnun tatdalanmasından burada söhbət gedə bilər? Burada söhbət ondan gedir ki, bayaq dedim, doğrudan mı mənim dediyim bilmirəm, çatır ya çatmır? Söhbət ondan gedir ki, burada heç kəsin ya iqtidarın, ya müxalifətin istəyi arzular əsasında yox, Azərbaycan gerçəklikləri, Azərbaycan xalqının mənafiyi baxımından həll olunsun məsələlər. Azərbaycan xalqının mənafiyi baxımından həll olunmaqla yanaşı uzun dövr üçün gələcəyə yol ala bilən qanunlar hazırlayıb verə bilər. Bu qanun da, mən bugün Milli Məclisdə çıxışımda da bunu dedim, bu qanun da uzun gələcəyə yol almaq üçün nəzərdə tutulub. Bu nə iqtidar üzərində, nə müxalifət üzərində, nə şəxsiyyətlər üzərində qurulmuş qanun deyil. Bu qanun Azərbaycanın həyatında bu sahədə uzun dövr üçün tarazlıq yaratmaq üçün nəzərdə tutulubdur və ona görə də bunu daraldıb hansısa müxalifətin və ya hansısa iqtidarın ünvanına yönətmək lazım deyil. İqtidar da, müxalifət də mövcud qanunlar çərçivəsində fəaliyyət göstərməlidir. Qanun şah olmalıdır və qanuna pozan hər bir iqtidar və ya müxalifət nümayəndəsi ona müvafiq də cavabını almalıdır. Əks halda cəmiyyətdə ahəng yaratmaq mümkün olmaz. Bu nəsillər də ötüb keçəcək, sonra nəsillər də gələcək, onlar da ötüb keçəcək. Cəmiyyət isə yaşayır, dövlət yaşayır, Azərbaycan yaşayır və bu Azərbaycanın qanunları haradasa 10 ildən, 50 ildən, 100 ildən sonra da baxanda bizim törəmələrimiz demədilər ki, bunlar vicdanlı münasibət göstərib, vicdanlı qanunlar hazırlayıblar. Necə ki, Amerikanın konstitusiyası 200 ildən çox vaxtı yaşayır və bugün də Amerikalılar onu müqəddəs hesab edirlər. Hər şey buna yönəlir. Bu çox sadə həll olunmur. Çox mürəkkəb problemlər həll olmaqla bu nəticəyə gəlir. Yoxsa əgər siz hesab edirsinizsə ki, bugün küçədə hansısa bir dəstə toplanıbsa, bu qanun ona qarşı yönəlir. Bu böyük səhv olardı. Bu qanun ədalətlə, vicdanla hazırlanmış qanundur və bu qanun Azərbaycan həyatını uzun müddət tənzimləmək üçün nəzərdir. Çox sağ olun, Zakir müəllim. Birazdan yenidən studiyaya qayıdacağıq. Biz yenidən studiyadayıq. Zakir müəllim, mən bugün həmin qanunla tanış oldum. Qanunda belə ümumi bir təsəvvür yaranır ki, burada daha çox qadağalar var. Nəinki bu işin tənzimlənməsi. Bu məsələyə necə münasibət bildirərdiniz? Yəni, onun 7-ci, 8-ci maddələri əsasən qadağalara və məhdudlaşdırmalara həsr olunub. Ondan sonraki gələn maddələr isə həmin 7-ci, 8-ci maddələrə istinaddır. Bu qadağalar elə qadağalardır ki, dünya təcrübəsində bütün ölkələrdə bu vardır. Bunsuz mümkün deyil şəhərin, ölkənin həyatını tənzimləmək. Bir neçə gün bundan qabaq Moskvada ayın 7-sində komünistlər nümayiş keçirirdilər. Onları marşrut vermişdilər.
Onlar marşruttan bir addım da kənara çıxmamışdılar. Və Daxil İşlər Nazirini göstərdilər televiziyada. Mən baxırdım, bilmirəm siz baxırdınız yoxsa yox. Bir nəfərin müşahidəti ilə, cəmsi bir nəfərin müşahidəti ilə Rusiyanın Daxil İşlər Naziri o nümayişin yanından keçib müşahidə edəndən sonra nə onu qoruyan var idi, nə müşahidəçiləri qoruyan. Çox sakit şəkildə, mədəni şəkildə keçirdi bu nümayiş. Və orada ondan soruşanda müxbirlər bildirdi ki, çox sakit şəraitdə keçir. Bizim öz vəzifəmizi yerinə yetiririk, biz nümayişin normal şəkildə keçməsini tənzimləyirik, təmin edirik. Əslində, heç bizim qarışmamıza böyük ehtiyac da yoxdur, çünki nümayişçilər özləri yüksək səviyyədə intizam nümayiş etdirirlər. Ona görə də heç onun özünün ətrafında bir nəfər belə olmadan, cəmsi bir nəfər daha doğrusu olaraq, ətrafı gəzdi, dolandı və televiziya vasitəsilə bu hər yerə yayılırdı, biz də gördük bunu. Burada qanunsuz bir şey yoxdur və məhdudiyyət deyil bu. Cəmiyyət, bayaq dedim, biz məhdudiyyət, başqa-başqa şeylərdə məhdudiyyət və cəmiyyətin həyatında ayan kəratmaq. Ümumiyyətlə, cəmiyyətdə yaşayıb cəmiyyətdən azad olmaq mümkün deyil. Mütləq azadlıq yoxdur. Burada nümayətçilər haqqında biz mütləq azadlıq nöqtəyi nəzərindən hər şeyə qiymət vermək istəyirik. Mütləq azadlıq yoxdur. Cəmiyyətdə yaşayırsansa, onun hansısa qanunlarına tabi olmalısın. Yas yeri də, toy yeri də, küçədən keçməyin özü də, hər hansı bir İctimai yerdə özünə aparmağın özü də hansısa məhdudiyyətlərlə bağlıdır cəmiyyətdə. Bu yeni bir şey deyil, bu dünyanın özü kimi köhnə qaydalardır. O başqa məsələ ki, bu yeni şəraitdə yeni qaydalara müvafiq olaraq tətbiq olunur, hazırlanır. Və bizim qanunumuz da, bayaq dedim, ATƏT-in dediyi kimi bunları elə normal şəkildə tənzimləyir ki, onlar hesab edir ki, bu Azərbaycan qanunvericiliyində bir addım bir əli getməkdir. Oldu, Zakir müəllim, çox sağ olun. Yenidən telefon zəngi var studiyamıza, tamaşaçılar zəng ediblər. Alo. Алло, buyurun, özünüzü təqdim edin. Нурани, газета «Зеркало». Пожалуйста. Значит, у меня такой вопрос. Предусмотрена ли в новом законе ответственность чиновника, который неоправданно ограничивает право, конституционное право граждан Азербайджана на свободу уличных шествий и демонстраций? Потому что, судя по тому представлению, которое состоится о законе, там очень четко прописано, в каких случаях нельзя, кто должен разрешить, кто имеет право не разрешить, как нужно пресечь. Ну а если вдруг не разрешили или пресекли неоправданно? И второе. Складывается впечатление, что, так сказать, наши правоходители ездить по улицам нарушают только митинги и только оппозиции. Дело в том, что улицы перекрываются по многим причинам, начиная от там, проезда, до каких-то очень важных мероприятий, вплоть до того, что там, может быть, элементарно ремонтно-строительные работы, улица месяц закрыта. Не получается ли так, что мы пытаемся подвести под боязнь некоторых чиновников того, что политическая жизнь в Азербайджане принимает формы невозможные бывшим СССР? Ну, просто какие-то такие лозунги, которые вообще приняты, там у кого-то похороны, у кого-то свадьбы, и давайте запретим все митинги. Çox sağ olun, minnətdarıq. Yəqin Zakir müəllim suala cavab verəcək. Zakir müəllim, buyurun. Спасибо за вопрос. Я понял суть первого вопроса, а второго не понял. Сейчас выясним. Уважаемый ведущий уже написал. Да, предусмотрено. В самом законе, 18-й статье, предусмотрено, что если сторона, то есть правоохранительные органы, которые обязаны соблюдать правила уличного движения и те, которые собираются, если нарушают соответствующую закону, они отвечают на основании существующего законодательства. Тут уже они могут быть разными, и тут предусмотрена уголовная ответственность, административная ответственность.